Aziz dostlar, hörmətli el məqamları, filosoflar, bu məqamlərə, sərəmələr, Ədəb Rəcəkdə, onun neşkilər qanısına, mənələr sağlığına xoş gəlmişsiniz. Bugün hamımızın sevdiyimiz fəlsəfə haqqında söhbət edəcək. Platon fəlsəfəsi və müasirlik, Platon və müasirlik. Platon ətrafı söhbət edəcək. Mən fəlsəfə institutundan gələn, Elmlər Akademiyasından gələn bir Elmanı var. Xüsus alınmamaq istəyirəm. Bir üç sözü söyləyəcək bizim İsa Məmin. Mən Zürrül xanımı xüsus alınmamaq istəyirəm ki, burada gəlib əyləşirsiniz və sələdim sorularından biri. Bu görüş nədən yarandı? Mən bunu demək istəyirdim. Xədər Üniversitetdə ümumiyyətlə elmi araşdırmalara çox önəm verən elmi araşdırma yönümlü bir ali məktəbdir. Bizdə elə həftə yoxdur ki, orada bir neçə bəzən beynəlxalq konferanslar keçirilməsin. Məsələn, bugün bizim iki böyük beynəlxalq konferansımız bir-birindən kəsişirlər. Amma bu mövzu belə oldu ki, Tiflisdə beynəlxalq Platon konferansı keçirilənləri, Gürcüstanda Yunan fəlsəfəsi, Bizans mədəniyyəti, bununla bağlı institutlar var, müəyyən qurumlar var, o cümlədən Tiflis Dövlət Universitetində və bu il orada böyük beynəlxalq Platon konferansı keçirildi. Dil orada ancaq ingilis dili idi, mən şərt buydu, ingilis dili olsun. Və Gürcüstandan yaklaşık 17 nəfər filosof çıxış etdi orada, Platon və Platon etrafı. Dünyanın hər tərəfindən gəlmişlər. Mən də orada çıxış elədim, mənim həmin çıxışa bəndər bir çıxışı orada edəcəm. Çıxışımın adı Platonda riyaziyyat və poeziyanın rəhbəti, elə bir mövzu idi. Və sonra orada qərara gəldi ki, Qafqaz Platon cəmiyyəti və ya Qafqaz Platon Assosiasiyası deyilən bir qurum yaradılsın və o qurum üç nəfər idarə heyəti yaradıldı. Bu tərəfdən orada mən idim, mən daxil oldum. Digər tərəflərdən də uyğun şəxslər daxil olundu ki, biz Platon və fəlsəfə ümumiyyətlə bu ənənəyələrə aid görüşlər, konferanslar, simpozyumlar, seminarlar, məqalələr çap olunması, kitablar çap olunması bu sahədə bir dəstək verir alimlərimizə. O cümlədən Gürcüstan Elm Fondunun sədri olduğuydu. O dedi ki, sizin gürcülər və azərbaycanlılar maraqlı layihələriniz olsa, bu növ layihələrimiz, biz onu maddi cəhətdən, təşkilatı cəhətdən dəstəkləməyə hazırdır. Bundan sonra biz İlham Əlimlə görüşdük, qərara gəldik ki, niyə biz elə deyək ki, dövrü belə bir seminarlar keçirmiş. Fəlsəfə İnstitutu Xəzər Üniversitetində, ümumiyyətlə Xəzər Üniversitetinin Elmlər Akademiyasından bir əməkdaşlıq, mən deyərdim ki, ciddi bir meyli var. Bu ənəniyə çevrilməkdədir. İlk dəfə Akademiyanın prezidentləri, vice prezidentləri burada gəldilər. Bizim bu salonda biz gözəl bir toplantı keçirdik, müqavilə imzaladıq, qarşılıqlı əməkdaşlıq haqqında, hər cür əməkdaşlıq haqqında və bu əməkdaşlıq artıq gedir. Biz ayrı-ayrı Akademiyanın institutlarla, insanlarla bərabər çalışmalara davam edirik. Mən düşünürəm ki, bu fəlsəfə institutundan da burada fəlsəfə maraqlısı Xəzər Üniversitetində çoxdur. Sayı bari nəlbəttə akademiyadakı qədər deyil. Amma fəlsəfə maraqlıları, filosoflar, fəlsəfəyə yaxın sahələrdə fəlsəfi düşüncəli insanlar çoxdur. Və biz müxtəlif şəkildə əməkləşdirə gəlirlər. O cümlədən mən düşünürəm ki, mədənlər kitablar yazılması sahəsində Xəzər Üniversitetində bir dəstək var. Yaxşı məqalələrə, o yaxşı məqalələr nəyə deyilir, onu dəqiqləşdirərək, çünki onun nəşr olunduğu
önemli jurnallardan. Onlara biz her bir müəllifə dəstək verməyə, mükafat verməyə bu barədə biz ümumi razılığa gəlmişik. Onun texniki tərəflərini biz dəqiqləşdirəcəyik. Yenə də hamı hər birimiz xoş gəlmişsiniz. Burada bizim proqramımız var, ona uyğun hərəkət edəcəyik. İndi mən giriş sözü üçün Milli Elmlər Akademiyasının vitse-prezidenti hörmətli İksan adına sözüdür. Hörmətli Amlet Qadir, hörmətli Amlet Qadir, mən hər şeydən əvvəl sizə Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Akademik Akif Ərlədənin adına sizi və bugünkü konferansın iştirakçılarını salamlayıram və konferansın işinə uğurlar alıram. Hürmətli Xəzər Üniversitesinin rektoru Profesör Hamid Çanhan'ın dediği kimi Azərbaycan Milli Elmlər Akademiyası ilə Xəzər Üniversitesi arasında bağlanmış bir neçə ildən əvvəl bu salonda imzalanmış bir qabilə çox tərəfli əməkdaşlığımız üçün mühüm bir vasitəyə çevrilmiş geniş imkanını yaratmışdır. Artıq akademiyanın bir çox üniversiteleri Xəzər Üniversitesi ilə ən güzel layihələrdə birgə işləyirlər. Bu qarşılıqlı əməkdaşlıq elimiz üçün, kitab fikrimiz üçün ən yetkin müstəqil nəticələr alınmasına təsir göstərir, kömək edir. Hürmətli Hamlet Çapandı Akademiyada ilərdə mərkəzindən Fizika və Lirika konferansında bu ilk əsas mərkəzlərdən bir kimi Akademiyada çıxır. Mən bu Xəzər Üniversitesi keçirilən bir dəfə Tərahimov, Əmir Cəfarlı, Şekspir tədbirlərində iştirak etmişəm və düşərəmişəm. Hemen başka emekler da bunun kimidir. Xəzər Üniversitesinin elmi kütləvi nesli olan Xəzər Üniversitesinde Nizaman Edebiyyat Üniversitesinin ayrı sayfası var. Her nöbrede bizim üstte baş veren en önemli haberleri Xəzər Üniversitesi Xəzərbaycan Edebiyyatına çatdırır. Hesab edelim ki bugün bizim burada seçildiğimiz seminarda, konferansda hemen tərəfli əməkdaşlıq müqaviləsinin uğurla davam etdiyini daha da ileri etdiyini göstərən faktorlardan biridir. Prosesindən sonra da davam edəcək. Bugünkü konferansın əhəmiyyəti haqqında bir neçə kəlmə demək üzrə başlayıram. Fəlsəfə, klassik fəlsəfə bütün elmlərin beşiyi hesab olunur. Klassik fəlsəfə dünya mədəniyyətindən böyük simalar, parlaq, bədii yaşayan simalar qaçırmışdır. Platon, Sokrat, Aristotel və digərləri artıq Yunanistanın ölkəmli elm xadimlərindən bərabər mən deyirlər də artıq dünya elminin qarifələridir, dünya elminin böyük, ölkəmli, aparıcı simalar. Və UNESCO-nun hesablamalarına görə antik Yunan fəlsəfəsinin görkəmli nümayəndələrindən biri olan Aristotelin əsərləri bütün dünya filosofları içərisində 7 yaşında ən çox çap olunmuş, ən çox dillərə tərcümə olunmuş və ən çox tiraj ilə çap olunmuş işdir, qiymətli işdir. O cümlədən bugün haqqında danışdığı Platon da bütün dünyanın qəbullədiyi, öyrəndiyi, ən müxtəlif aspektlərdən tədqiq elədiyi, amma bir mənalı şəkildə böyük filosofun qəbullədiyi böyük şəkildə, görkəmli şəkildə. Ümum dünya maştaplı, planetar səviyyəli müdürətli bir günah filosofu. Şübhəsiz ki, Platon, mən hesab edirəm ki, bir çox ideyalar haqqında təlimin nəzəriyyəsi olan Platon özü ilə
ve de Yunan evliliği formalaştırmak, Yunanlısal içtimai fikrini formalaştırma bakımından büyük ideyaların, devamlı ideyaların yaratıcısıdır. Büyük yaratıcıdır. Proton'un perdi, Aristoteles'den, özünden sonra Aristoteles'den ve özünden evvelki Sokrat'tan. Perdi ondan ibarettir ki, o Sokrat'ın talebesi Aristoteles'in mermidir. Sokrat'tan aldıklarıyla, Sokrat'tan aldığı terimi daha da derinleştirmiş. Yunan felsefesini Sokrat'tan Aristoteles'e kadar inşa etmiş. Yani ve forma cihetinde belirtebilir miyim insan? Özüne kadar ki filozoflar, özünü daha formal eserleri, diyaloglardan ibaret. Toplanmış materyallerden ibaret. Aristoteles'in eserleri, ciddi sistemli ilmi seçkiler eserleri. Yani eğitim kurumlaştırmak, diyalog, bizim örnek, bugün hakem mühendisim Platon, Yunan felsefesinin başlangıçtan, diyalogdan, söhbetten, müzakereden, mübahiseden, ilme, sistemli ilme kadar inkişaf edilmiştir. Platon hem de Yunan arasında ilk olarak Sokrat'ın arzu ettiği, Aristoteles'in ispat edildiği akademiyi yaratmış. Akademiyenin ilk kitap olarak akademiyi Platon Akademiyası'nın Yunanlısı'nda evlilik beşiği. Yunanlısı'nda içtimai fikrinin beşiği. Felsefe de onun kanatlarının bir klasik felsefe. Bizim müşahede ettiğimiz gibi Yunanlısı'nın timsalında müşahede ettiğimiz gibi klasik filozoflar tarafından. Felsefe Allah'ın tersinde demiyor olarak kelimelerin hamısından mesela. Şimdi felsefenin üstünde metafizika Yunanlı Çapoğlu'nun Aristoteles'in eserlerinden biri metafizika. Yani klasik filozoflar felsefe tehlinin tersinde içtimai fikirle yanaşı tebliğ tebliğlerinde, dekik tebliğlerinde, hakkında bir tehlimi, vahid sistemi, tehkip sesimi yaratmaya başarmış. Yani onların riyaziyatı olduğunu, kimyatı olduğunu veya el kimyatı olduğunu, hürmetli Amerikalı'nın dinlediği şey. Veya filozof olduğunu, edebiyat olduğunu, biz onların okuyup tercihlerinden biriydi. Ama onlar bütün evliler hakkında, neden danışıyorlar sonra, hamz hakkında çok profesyonel söz geliyorlar. O cümleden Platon. Dedik, tebiyat evlileri, değil evlileri, içtimai evlileri, aparatoma şeridi, içtimai güne görüş, aparatoma şeridiyle onun yaratımında, onun maliyetinde, onun terliğinde üzgüs bıraklar birleşmişti. O tövbükte, tövbükte cennet hakkında, tövbükte insanlık hakkında, tövbükte evliler hakkında mükemmel bir talim yaratılmıştı. Ben belki Aristoteles bundan bir seslenen hem de ona göre yakın ki o Platon'dan ekol olarak edebiyattan daha çok var. Platon'un faydasında da edebiyat tezisleri, düşünceleri, fikirleri, bakışları var. Ama Aristoteles'in konkret olarak edebiyat hakkında eseri var. Bayet, bizim dünya edebiyatının beşiğidir bayet. Dünya edebiyatı yapmayın. Aristoteles'in bayet basından bulunmuş. Şüphesiz ki Aristoteles'in bayet basın programmasında Platon tarihinin de, onun bayet hakkında fikirlerinin de, senet hakkında fikirlerinin de özüne nasıl ehemmiyeti ver olur. Vardır. Bu ilimlere dair için başlangıcı en yukarı seviyeye Sokrat başlamış, Platon yükseltmiştir, kaldırmıştır ve Aristoteles yakışı mühendisinde bunları tekrar etmeden davamcı gibi yeni bir talim, yeni bir Aristoteles'in yaratabilmiştir. Ve bizim bugünkü konferansımızın Platon ve muhasebelik adlanması da bizim için hem Platon'a yeni bakışı ifade edemekle ibaretti, hem de aynı zamanda
bizim bu günümüzün ehemmiyet örgütlerinden ibaretten. Platon'un yerine dair bana böyle bir ihtiyaç var. Platon, dövlet terimi nezeryesinin yaratılarının zengiyet nastır istikametinde Platon'u yaratır sistem. Bu tersizlerden sonra görürüzler. Bugünden dünyada kabul olunan, müdahale edilen ama kabul edilen bir sistem değil. İdeya hakkında, materya hakkında, varlık ve yokluk hakkında demek Platon'un nezeryesi özünden sonra bütün dövrelerde bugünkünde çok aktualdı. Bugünkünde son derece aktualdı. Felsefe ilmi bugün yeniden yükseltmeyi icap ettirmeyi temasında Aristote, Platon, Sokrat, Demokrit bize yardımcı olabilir. Bunlara kaynaklamak bize yardımcı olabilir. Esir klasik felsefe modelini Yunanlar yaratmış. Yunanistan yaratmış. Ve dünya onun bir menaj yapısında kabul edilir. Müzakir edilmek şöyle. Biz de Platon'a yeniden kayıtlarına klasik felsefe modeli. Yani sistemli, ilmi, herinden nezeresi yaratmak modelinden kayıtmış olarak. Sizce de sildiğim ki, bugün demek de bir kayıtmanlık değildi. Sovyet cemiyetinde, felsefe bilinç cemiyetinin tebliğatı seviyesine indirilmişti. Hakim ideolojinin tebliğatçısı funksiyasını eriyordu. Hakim ideolojinin, Sovyet ideolojisinin tebliğatıyla klasik Yunan felsefesi, Orta Asya ve sonraki Alman felsefesi, yani diğer Rege felsefesi arasında neyin ki o kuşağın eşit okuyor, büyük bir sürü var. Ve ona göre de felsefenin müstakilliği, devlet müstakilliğinde felsefenin Sovyet ideolojisi manapolyasından kılavuz oldu. Edilip onun tebliğatçısının, hareketleri kuvvetli olmadan onun kılavuz edilip esir klasik el, müstakilliğine kaçırılması nasıl edilir? Bakışını bölümümüzün izasını da buna kadar çok ayrıldı. Aynı zamanda Aristotel'de, Platon'da devletçilik nezeriyesi hakkında fikirler, günümüzün üstteki devlet kurulumuzda adımızdan devletçilik modelini daha da zenginleştirmek ve görkemlendirmek bakımından da bizim için kıymetli menbeler, çok kıymetli menbeler. Böylelikle Platon hakkında danışmak, Platon mesela mevzusunun müzakere objektine gündeme çıkmak aslında devletçilik tarihine bugünkü günün 21. asrının başına yeniden bakmak o tarihin içerisindeki bizim bir alanımızda Azerbaycan gerçekliğine uygun gelen tezisleri, esas fikirleri özümüzün devletçilik tarihini daha da zenginleştirmeye ve inkişaf etmeye getirmesek. Buna göre de ben bugünkü konferansı son derece ehemmiyetli konferansı. Aktual olmamız da bilgiler. Azerbaycan diyalogundan, müstakil devletçiliğimizden, bugünkü milli ideolojinin, devletçi ideolojisinin formalaştırma istikametinde farklı işlerinden bağlı olan bir terim için yüksek vatandaşlar. Hemen tuhaf verin, bir tedbirinden biri de, ya bana inan verdim, gözlerim, gözlerim, çok üzüldü de. Biri de Aristoteles oldu. Biz de sütülerimizde. Yeniden kaydı. Ya onun da öğrenmeyi okumalı derler. Teknik meselesinde, mimesik meselesinde. Aristoteles'le Platon'un fikirleri üst üste birbirini tamamlayıp teknik hakkında, mimesik hakkında ilkim fikirleri, yokluk hakkında fikirleyen, varlık hakkında fikirleyen şu varlığı cemiyette mevcut olanı da göre görünmeyen tezahürlü mimesik, yamsalması. Bu ideyanın ideyalarına bağlı ilk defa Platon geldi. Ama Aristoteles'in edebiyatla, senetine, cemiyetin başka bütlerine daha da inkar ettirmiş ve zenginleştirmiştir. Aristoteles'in katarsis deryesi, demiyorlar ki ben derdini okumamışam. Okuduğum kadarıyla Platon'da görmedim. Aristoteles'in getirdiği bir yeni bir tarihi.
yeni bir tanemdir. Bu tövgülde Yunan felsefesi, Eğildir ve Hakeledir, Antik Tövgül. Bunlar bir Sokrat, Platon, Aristotel, birbirini görmüş insanlarda ya da birer sinanlar var. O göre bu bir vahid bir sistemdir. Bir usta, erdi, terbe. Yani bu bir vahid bir sistemdir. Bu tarafından danışarken Aristotel'in içinde. Bu tarafından danışarken Sokrat'ın içinde. Onun için bunu bir sistem halinde ben görürüm. Ve her üçünün, her günahından sonra biraz da bunlar diğer evlilerden daha da yakınlaştıran demokratik, demokrasi kişilerinden ayrı bir bak çetindi, çok çetindi. Ama her gün öz geri, öz istikameti çok aydın görünür. Ama ben şimdi Aristotel hakkında gibi bir tezisini tamamlamak istiyorum. Yunanlılar dünya evliliğinin merdivi olmuşlar. Aristotel ise Yunan evliliğinin merdivi. Sağ ol. Çok sağ olun Semer Bey. Çok teşekkür ediyorum. Çünkü peşeşen filozoflarının yanaşı felsefenin öz tədqiqatına cəlb edən, felsefeni sevən insanlarımız da var. Onlar azdır. Ve onların burada iştirak edilmesi her cəhətdən çok mühimdir. I'm honored to be able to welcome Ambassador of Greece here. It's a great pleasure for me, for us, for the conference. I remember giving lecture here around Plato, Aristoteles, and Greek philosophy in general. So, indeed, it's a pleasure. So, I will ask you if some few introductory words about our conference, Plato, and also in here. Salam. Çok sanırım. Buradan Mahima. Ve sizin turizmeyi de çok seversiniz. Well, I'm very proud for those that they are having interest for Plato, Aristotle, and the Greek philosophy in Azerbaijan. I'm very proud because I believe that between Azerbaijan and Greek people, there are many common elements of knowledge, of education, and of culture. Hamınıza sağlam edirəm. Azərbaycanda Platona, Aristotelə, ümumiyyət və Yunanistan fəlsəfəsinə olan marağa görə, maraq duyulduğuna görə çox fəxr edirəm. Azərbaycan ilə Yunanistan mədəniyyəti təhsili arasında çox böyük uyğunluqlardır. When I was in university, and I spoke about Plato, the professor threatened me to expel me from the room because I said that Plato is a rebel. Plato is a poet. Aristoteles was a teacher, a man of discipline. But Aristoteles was a man of the spirit, and he called everybody to think about anthropos, anthropos meaning a human being. Aristoteles was limited in one thing, the great nation of Greece. Plato was talking about the moral, aesthetic, and the human being. I wanted to say that I'm very thankful to the University of Kazan, the Academy. I'm very much pleased to meet the Azerbaijan people and citizens. I encourage you to go and visit Greece. I encourage you to ask from me tips and secrets, because our both countries, they have one strength, one force. We have the force of our secrets and the force of our dreams. So never hesitate to ask from me what to visit and where to go and where to visit in Greece, because Greece is unique
and because ancient Greece with modern Greece is one. Even the language is one. Unfortunately, most of the Greeks, of the modern Greeks, we don't know. Phishma, that I call true Greeks, they know that. And me, as a diplomat, I don't want to say more about philosophy, Plato and Aristotle, but I want to encourage you to visit my country and to know better Greece. Dr. Gordon, thank you very much. Cənab Səfir Universitetində oxuyanda ona öz müəllimi belə ifadə etmişdi. Platon və Aristotel haqqında fikirlərini belə bölüşmüşdü. Platon daha çox üsyankar bir xarakterə malik idi. Aristotel isə müəllim olaraq daha çox nizamlı və intizamlı idi. Aristotel antropos, yəni insanlara çox böyük önəm verirdi və bir fikir olaraq Yunan xalqına, Yunan xalq fikirləşirdi. Platon isə daha çox mənəviyyatı, estetikaya daha çox üstünlük verildi. Sonra isə Xəzər Üniversitetinə çox təşəkkür edirəm. Sizinlə burada görüşməklə çox şadam və sizdən Yunanistana səfər etməyinizi istəyənlər var, səfər etməyinizi üçün ruhlandırıram. Nə istəsəz mənə bununla bağlı sual verə bilərsiniz. Bizim ölkələrimiz arasında çox böyük uyğunluq var, daha öncə də qeyd etdiyim kimi. Əsas kiməsi də var, yəni bizim düşüncələrimiz və arzularımız eynidir. Müasir və qədim Yunanistan arasında ötəl yoxdur. Eyni Yunanistandır, dili də eynidir, mədəniyyəti də eynidir, eyni olaraq qalmışdır. Bir diplomat olaraq, yəni təhsildə haqqında çox danışmayacaq yerində belirtdiyim kimi sizi Yunanistana gəlməyə, Yunan fəlsəfəsinin, ümumiyyətlə fəlsəfənin demək var ki, bütün sahələrdə toxunmuş fərd, təbiət və cəmiyyət haqqında nəzəriyyələr qurmağa çalışmış. Özündən əvvəlki filosofların nəzəriyyələrini daha bulunmuş şəkildə verməyə çalışmış bir sistemə çevirmiş. Qurucu bir filosofdur. Platon haqqında danışanda istər-istəməz kim danışsa mütləq Whitehead-in sözünü yada salmalıdır. Qərb fəlsəfi ədənəsi nədir? Qərb fəlsəfi ədənəsi Platonun əsərlərinə yazılmış qeydlərdən və ya haşiyələrdən ibarətdir. Yəni, Whitehead-in fikrincə, qərb fəlsəfəsi məhz Platonun öyrənilməsi, onu təqdir etmək, onu təqdir etmək, onu təhlil etmək üzərindən qurulmuşdur. Platon məlum olduğu kimi, buna deyildiyi kimi, akademiyada qurdu. Bu, bir mahrum adıydı və akademistlərin qəhrəmanı adı qurdu. Orada qurduğu üçün bu akademiya adlandı. Bu, qədim dünyanın ən uzun ömürlü elm qurumu idi. Təxminən 800 ildən artıq bu yaşadı. Ağ mərəqli digər çox qurumlar vardı, amma məhz bu cür akademiyanın digər nəticəsində biz Platonun əsərlərini bugün demək olar ki, hamısı əldə olunub, onlar oxunur, dünyanın müxtəlif illərinə tərcümə oxunurlar. Yəni, bir institutun olması o ədənənin davam etməsinə, davamlı olmasına, yazılmasına, təhlilinə gətirib çıxardı. Platon öz akademiyasında deyildiyinə görə, o layiqli diyərlərin sözüdür ki, akademiyanın üzərində həndəsə bilməyən girə bilməz kimi yazılmışdır. Həndəsə bilməyən bura girə bilməz. Platonun başqa bir sözü də var, burada Seron gətirir onu ki, Tanrı həndəsə ilə məşğul. Dünyanın Qur'an'da həndəsi yoldan qurulur. Yəni, Platon çox dərin, riyazi, düşüncəyə malik bir insan idi və o əsərlərində Proklus moraqlı olan defterdə şərtlərində yazır ki, Platon əsərlərində
hastalıklarının demek var ki her birinde riyazi fikirlere, tahliller, haklara müracaat edilir. Riyaziyatı Platon kadar tebliğ eden insan yok. Doğrudan da Platon akademiyasında esasen birinci yerde belediyette riyaziyat tebliğ olduğu için riyaziyat olmalı ve felsefe. Platon hesap edildi ki, Platon da sonra gelende belediyette hesap edildi ki riyaziyat dört bölmeden ibarettir. Hesap, hendese, astronomya ve musiki. Yani dört bölmesi. Aslında bu membelere geçse, bu Platon'un sözü değil, bu Arkimas'ın sözüdür. Arkimas bilirsiniz ki Magna Grecia'da, Sicilya'da hükümdar idi ve Platon'un sevdiği bir insan idi. Platon onun yanına gelip gelirdi. Platon ideal hükümdar diyende onun kral razılarından biri Arkimas idi. Çünkü o büyük riyadetçi, büyük musikişiydi, büyük riyadetçiydi, büyük mekanikiydi. Yani irade bir şahsiyet yoktu. Ve Platon'un ölümüne kurtarmış bir insandı. Ben o malum hadiseler olarak dahil olmak istemiyorum. Platon'un eserlerinde, riyaziyat, riyaziyatçılar, astronomlar, riyazi nedenler ve irade derecede büyük yer. Bir sıra ele kaynaklar var ki riyaziyata ait, riyaziyat tarihler, ele kaynaklar bu yalnız Platon'da var. O belki riyaziyatçıların hayatı, onların doğumu, ölümü, müəyyən nəzəriyyələrin müəllifləri kimlərdir? Ya bu irrasionallıq haqqında, astronomiya haqqında, bəzi bu nəzəriyyələrin böyük hissəsinin belə deyək ki, mən Platon haqqında, Platonun elmi və poeziyası haqqında danışanda daha çox istəyirəm ki, Platon bir elm adamı kimi çox qeyri dərəcədə çox təhlil olundu, çox ziddiyyətli fikirlər söylədi. Elm adamları arasında, məşhur elm adamları arasında Platon'a münasibət çox qeyri dərəcədə təhlil olundu. Məsələn, George Sartre bu elm tarixini nəhəngi sayılır, elm tarixini. Platon'un en çok tenkit edenler arasında. Platon'un en çok tenkit edenler arasında. Ben ona kaydedeceğim şimdi tenkit edenler ibarettir. Heisinger, meşhur Alman Mark ve Kartos'un yaratıcılarından biri, Platon'un en çok seven tenkit edilen ve Mark ve Kartos'un yaratıcılarından ben Platon'un ideyalarından yarattım diyen bir şahsı. Biz ona da yaratıyız. Veya bu Kepler, özgürlüğü, çerçevelerini yeniden Platon'un yaratıcılarından varmıdır. Yani ne için bu kadar ciddiyetli fikirler var Platon hakkında? Gayri-adi derecede yüksek ama hem de gayri-adi derecede kesin tenkit. Mesela Sartre'ın, ben dedim ki Sartre'ın Bertrand Russell'ın meşhur sözüdür ki Platon'u tariflemek bir nevdir. Onu öğrenmek ve tenkit etmek değil. Platon'u tərifləmək bir fərqdir. Bu onun məşhur sözüdür. Düşünürəm ki, qismən doğrudur, rastlıyır, tam yox. Çünki Platon'un zamanından belə epikurçulardan başlamış, Platon daim tənqid tənqid olunubdur. Aristoteldən başlamış, Aristoteldən başlamış. Platon həm sevilib, Platon'un nəzəriyyələri haqqında həm də bayaq qədər tənqid olunubdur və sonraki dövrlərdə Platon'un nəyini daha çox tənqid edirlər? Deməli, şəxsiyyəti, onun fəlsəfi görüşləri, daha çox obyektiv idealizmi, riyaziyyətə həddindən çox fikir verməsi, Homer'i haqsız tənqid etməsi, sevməsi, amma qəlbə haqsız tənqid etməsi, yazı üslubu və bunlar həm də belə deyək ki, antiplastron yazıları mövzusu olubdur. George Sartre'nin sözünü getirmek deyir ki, çok paralımsal bir hadisedir ki, terbiyetçiliğe nifret edilen bir insanın humanizmin carısı gibi göstermeye çalışır ki, o
tabii onun dövlət tərəfindən bunu belə deyək ki, o ultrasosialist ideya irəli gəlir. Və deyir ki, mən bu hissədə bu fəsildə, yəni bu kitabda deyirəm, qədim İmam Bəcərlə onun saxta obrazını dağıtmağa çalışır. Sonra o deyir ki, Platon el bağlı deyil. O kosmos, yani təbiyyət haqqında, kainat haqqında fantaziya var görürlər, düşüncələr görürlər bir insan. Metafizikdir. Yani dediklerin ne ispat edilir, ne tercihini getirilir, ne tercihini ispat edilir. Ve görücü peygamber gibi adam. Bana bilir, bu cürdür. Bununla beraber karşımda dahil olmakla bütün en varlığa sahip filozoflar Platon'un dili belli ifade vasıtaları fantastiktir, zerriktir, onun benzerli buradan geldi. Ve Platon'un hemen diğer Platon'un meşhur kendisi ama neye geldi? Bir Platon, Platonçuluk ölmüyor ve hiç vakit ölmeyecek. Ölmüyor ve hiç vakit ölmeyecek. Öyle değil, değerli. Çünkü dünyada metafizmalarda şahitler varken ölmüyor. Çünkü metafizmalar universal, tabi şey universal bir perfektör hakkında var. Universal bir suallara, universal cevaplar hakkında metafizmalar varken Platon duracak. Ve bir de ki şahitler var, hansı ki gerçekli yerlerde hayal bulmasını yaşayırlar. Deməli, Platonçuluqda onlar tərbərdən yaşayırlar. Yəni, metafiziklərdə şahidlər şükür, o yaxın ki, metafor, yəni, ümid eləyək şahidlər hər zaman olacaq. Yəni ki, şahidlər hər zaman olacaq, metafiziklər olacaq. Ona görə Platonçuluq gerçəkdən qarşı tərəfdən gələn deyil. Platonun əsas riyaziyyatı gətirdiyi, riyaziyyatı məqsur edəndiyi onu verdiği dövrə elmin Platon'a göre tərbiyyəşünaslıq riyazi əsaslarla qurulmalıdır. Tərbiyyəşünaslığın dili riyaziyyədir. Məsələ, astronomiyada yəni astronomiyada böyük kəşflərin məsələnin qoyuluşu Platon'a məqdir. Məsələ, ən məşhurlarını okuyayım, hansı ki, tamamıya məşhur əsəri okuyacaq. Platon deyir ki, göydəki, səmadakı cisimləri biz əlbisadan deyil. Elə belə gözlə görmək izah edəcək. Onun izahının bircə yolu var. Biz onun riyazi modelini vurmalıyıq. Göyləri rahat buraxaq. Onun riyazi modelini buraq və o riyazi modeli biz anlaşdıraq. Bak, model buraq. Yer var, deməli bu bir mərkəzdir, onun ətrafında fırlananlar var, deməli bu çevre ilə fırlananlar. O məsafələri ölçək yəyərdir, bu məsafələr bir harmonik məsafələr olacaq, aktav olacaq, nəqlələr olacaq. Bu cür yəni riyazi, amma təbii ki, Platon pifagorçu idi və ədədləri, belə deyək ki, ədədlərə nefir güc verir. Yəni, hər şey ədəd. Pifagordan gələr. Məsələ, qəribək edir. İdeal şəhərin əhalisi 5.400-dür. Məcəlum 5.400-dür. 5.400-dür. 7-yə belə rəqəmlərin azərdə 7-dür. Bu qədərdə 5.400-dür. Yaxud, məsələn, qadının filan qədər yaşının 20 ilə 35 arasında, kişinin də 45 ilə 55 arasında olan yaşına ən yedir onların yerlənmələridir. O halda onların uşaqları olsun, qalan halda rəqəm mistisizmi Platonda qeyri-adi dərəcədə yüksəkdir. Mən necə dedim, Prokofiev sözü burada gətirməkdir, realiyyətdir.
yazıcılardan doğrudur ve o diğer yazıcılarda büyük heves yaratıp bir tarikat aparmak için. Şimdi ben o platformun programı lansıydım. Bir zamanlar kendi bu. Mesela bu kendi yayınlarında bir Morris var ben yazdım. Bu meşhur adamdı. Riyazetçi ve Riyazet Vakti'nden onun fundamental eserler var. 200 kitabda bu sürede tercüme olurdu. O diyor ki platformun alimler platformun hakkında danışılır ve kıvart
Biz diye Platon, Platon Atomcu değildi, Platon Aristotelçi Atomcu değildi. Ama Platon'un bir pelmesi atomizmi var ve onunla var mı arkasını, o gayrimeyerlik prinsipi yaratmaya çöle. Nerede onun demeli pelmesi atomizmi, pelmesi atomizmi diyorlar Platon'un. Platon'un pelmesi atomizmi o düşür. Demeli, ben bu dengeli koyuyorum, yakın kapatma. Bak, demeli, düzgün, çok üzülü derler riyacetta, çok bucaklı üstleri doğrultuda, düzgün çok bucaklı terepler. Sonsuz derece düzgün çok bucaklı var. 5 bucaklı, 6, 17, 18, ne kadar kazanırız, düzgün çok bucaklı çekebilirsin üstlerinden. Fazada üç ölçülü fazada. Yani 5 düzgün çok üzülü olarak Platon cisimleri bildirir. Platonik soyuz. Platon cisimleri, Platon'un şerefleri. Platon onları çok meşhur. Platon'un nezariyesi neydi? Kimeyle ileri sürdüğü nezariyesi. Platon deyirdi ki, 4 cisim ki var, Empedokles'ten gelen 4 cisim. Şimdi onu daha çok Aristotel'le bağlanır ama o Empedokles'ti, sonra Platon onu inşaat edip Aristotel onu sisteme sattı. 4 cisim, 4 torpak, ot, hava ve su. Torpak bir kum. Oturur, yan yana dönmek olur, dayanışır ve ot, piramide, bak bu tekrar. Çünkü ikili, yandırır, akıcıdır veya ondan az akıcı, sonraki yerde gelen belediyeti oktaya edildi, bu görüntü çünkü. Sonraki gelir su, ikasaya edildi, yani akıcılığı azaltıldı. Dört element, dört element, beşinci var, dört element var ama beş, düzgün çok hızlı var. Dodekaedr, o kadar çok. Ve sonra da o da diyor bütün kainat. Bütün kainat da çünkü sferiye çok yakındı, en umurudur, ideal figüre yakındı. Ona göre bu ve Platon bunların üzerindeki üç bucaklar bunları çok bir riyacı tahmin verir. Bunların necə riyacıyı, necə söküp o birini dağıtmak olar. Ve yakır, ve yakır. Ve cəmi 5 düzgün çok uzunluğun olması bu hem riyazatçıları hem filosofları heyrətə gətirmişdi. Niye 5? Deməli bu kainatın bir sirlərinle bağlıdır ve bu deməli nəzəriyyənin canlısı ki Platon qurubdur. Təbii ki bu indi dünya onun üzerinde qurulub ama o prinsip ki bu simetriya prinsipi başlı duran elindir de onların bir-birinə keçməsi Heisenberg'in dediyinə görə müasir kvant mexanikasını belə deyək ki müəyyən mənada canlıdır. Platonun arkasınca həmin nəzəriyyəni Kepler hesab olunur ki, müasir yerin Kepler'dan başladı. Yani planetlerin hərəkət kanununu verdi, məşhur üç kanunu. Kepler onu yazanda, 1596-cı ildə yazanda, bakın, kosmografik kosmografik mistika deyilən əsərində, məşhur, əsərin adını yazmışam, hər şey deyir, 5 Platon cisimlərindən və onları örtən sferalarından. Onun qurduğu model oydu. Və yazısı da diyalog şəklində. Eyniylə, deməli, Heisenberg'in hükümet sözlerini getirdim. Bak, bakın biz Heisenberg'in müasir fizika, demokrasisinin ideyalarına əksi Platon ve Pifagor'un ideyalarıdır. Ben dikkatle analiz edilmişim, öğrenmişim, çok ciddi şekilde Platon'un bütün riyaziyyatçılarla, dövrünün bütün riyaziyyatçılarla alakası onlara necə təsir edir, onlar Platon'a necə təsir edirlər. Deyil adı dəyilmişim, mesela Gerdokus dövrünün en büyük riyaziyyatçısı olur. Dövrünün en büyük riyaziyyatçısı olur. Arşimetten qalarkı dövrünün bir numara riyaziyyatçısı olur. O Platon'un tələbəsi olubdur.
piyada gelme bilgilerinde ki Platon'un dersine gelir ki oradan gelirdi. Belediyesi Meryem beraber Platon çağdaş yerinde olduğu için hem talebe yetiştirdi, hem talebelerinden öğrendi. Onun güclü riyadetçi olmasının ders sebebi oldu. Derde çok durmuram. Astronomiden bir şey demek istedim. Çok astronomiyeti böyle koydu, böyle dedi. Ne? Deməli, astronomlar qədim Babilistandan bəri müşahidə edirdilər ki, planetlər hərəkət edirlər. Birdən sanki planet dayanır, sanki geriyə doğru bir hərəkət edir. Bir səkkiz vari bir trayektoriya düşür, sonra ilərik. Buna qoymuşlar Hippokrat. Onun adı qoymuşlar Hippokrat. Yəni, axtarı sürənlər, manejlər o cür. Səkkiz bu cür deyil. Səkkiz şəkildə dövr edirlər. Platon dedi ki, bunu izah eləmək lazımdır. Bunu izah eləmək üçün bir riyazi nəzəriyyə olmaq lazımdır. İlk təbiətşünasının ilk riyazi modeli Platonun qoyduğu məsələni Evdokos cavab verirdi. Onun modeli qurdu. Sonra o Evdokosun modelini müləşərdən biri Aristotel idi, digəri və başqaları da ilaxır. Və ona görə Aristoteli, onu daha çox Aristotelin adından bağladılar və müasir elində səbəlmiş. Aristotel üçün iş elmə mani olur, skolastikanın əsasıdır. Bu qat-qat daha çox yayılmış cəriyandır. Nəinki Platon qarılırdı. Bu, məlumdur, Avropada, Avropada ilə getdi, hətta belə deyək ki, hətta Azərbaycanda, məsələn, yəni, yeri gəlmişəm, misal deyək də belə. Məsələn, Platon ki, bu deyirdi ki, 4 cisim, onlar 4 cisimdən ibarətdir, kainat və ilaxır. Platon ayırmadı kainatı ideal hissəsi, yuxarı hissəsi, aşağı hissəsi. Sadəcə deyirdi ki, yuxarılarda od çox. Yuxarılarda od çox. Amma Aristotel dünyanı dedi ki, şiirə dövürsə. Ayır altı, ayır üstü. Ayır altı, biz yaşadığımız dünyada görülürü, dağlar, zeyir, düşənlər, mürəkkər və yaxud. Bir də ki, ideal dünya var, ayır altı, ayır üstü. Orada hər şeyi çevirə bilər, başqa heç bir hərəkət yoxdur. İndiyanda ora keçir deyilən bir qeyradi bir fərqəni var. Bunu əmininə düşünənlər var idi. Yunanistanda da, digər yerdə də, İslam alanında, Əndəlüsdə. Onlar elə davranışanda olaraq ona gələn Əndəlüs üsulları. Aristotel təhlilinə Əndəlüs yox, bu elm tarixi ciddi bir cərəyandır. Amma bir də var Marara yunular, o üsyan idi, kiçik. Marara yunular bu nəzərdə düşünün, nəzərdə düşünün iş təbə göstərdi ki, Aytutur doğru deyil. Oradan o tərəfdə düşünün hərəkətlər var. Madem, məhsul ona gələn nəzərdə düşünün çünkü, bir çevrə götürərsən, ona radius 2 dəfə balacaq, bir çevrə götürərsən aşağıda. Bunu 2 dəfə sürətdən fırlatarsan, orada bir növdə düz xətsin. Yəni, orada tarqıq da dediyi yerdə düz xətlər var. Bu, buna marar əmrası edər, yəni bunu dəstəkləyib, düz xətlər, düz xətlər. Hərəkət var. Yəni, nəzərdə bizi göstərdi ki, dünyaya da vahid verir. Nefər də bir, biz də bir, arzda dediklər ki, 2 dənə görür, biri burada, biri orada. Oranın bir bağlıdan oranın bir bağlıdan. Ben buna hakkında çok karşılaştık istemiyorum. Ben de kendimi karşılaştık. Kesin sonucu bölgeye Platon ve Hayez. Platon ve Hayez. Çünkü Platon'da hesabı diyelim, hesabı yaratılır. Hesabı diyoruz ki, o yaratılır ve bu tezgine boş. Ümmetle Hayez yaz qat-qat qərdin ki, nəyini ki, nəsr çox gəlsin. Qərdin Yunan filosofları Heraklit qədər edər, fiziologlar, necə qədər edənlər, Heraklit istisna olmaqla hamı şiirdir. Təbiyyət haqqına, əsərdən yaxudan hamısı şiirdir. Heraklit nəsrlərdir, amma Heraklit dili də çox oğrandı, bir də şəkil, bir də qarşıq, bir də ki, bir də qalitə gedin bir dili. Platon, Thank you.
Platon'un kesildiği yana salırdı ve mah hakkında, hansı mahdır, belə deyilir.
Mach çok büyük fizik, mekanik olduktur. Mach hem kuantik dakikasını yaratılmasında hem Einstein'ın ne derecede hendekçi rol oynamıştır insanlığı. Bu yazık ki Heisenberg, Mach şifayet eder politik değil. Yazış durumundan ve fikirlerin ifadesinden gelir. Mach şifayet eder politik değil. Ona göre onu çok öğrenmemiş evvel, mənə təhsil etmiyor. O mənada ki, Platon şübhəsi şifayet edir. Təşəkkür edirəm. Yeah.
Yalnız bir
gücün ne istiyor, onu da yaratır. Sonra da aydındır bir demokrasinin ebeler üstünde kurmuş. Ama yaratı ise Platon buna inanmıyor. Ve bugün de biz görüyoruz ki demokrasi güçlü, gücü olan ne istiyor, onu da yaratır. Ve seslemeden bunu değiştiriyor. Ve öyle çıkıyor ki Platon bunun zikriye gelmiş olacak. Bu ne? Yani yalnızca insanlar. İki kadarlık kartik olup geçmeyi de dünya değil. Platon bu tip gayet razıman bir teori mevzuma rahatıdır. Çoksunda esas teori sakladı bu. Neden eşinde bulundu bu diskursiyon. Ama razıman da razıman da onu böyle bu ikiye sakladı yok. Razıman da bu çok maravlı ve sonra da aydın bizim yanımızda makyayı ve siyasette ahlak denmişiz, ahlakı üstelik. Bu demek ki ahlak zaten lazım değil. Onu niye biz diyelim ki ahlak lazım? Bu meselelerde Platon çok yaşlı ve güzel bir cevap vermiş. Bir şey belirtmek isteriz. Gönül metafizikaya karşılığında bu ideyeni bilir. Bu ahlaka ve siyasette çok yaşlı. Görme ve mezmunu derk etmiyor. Ehlakı görür ama mezmunu derk etmiyor. Derk etmedik, ona göre de ehlakı kaldırır. Yani siyaset yapacağız. Realık ise siyaset görür. Onun geniş bir zahmet var. Ben yalnız onun yedirliğiyle bir siyaset yapar. Bugün esas meselelerden dersen öder. Bir şey de gelirmek isterim. Birleşik bir Platon'la Enlightenment İngilizce var. O bizim Azerbaycan dilinde marifçilik nasıl şey. Bu ama dersin anlattı Platon'da Madara dilinde gösterildi. Benim bu çok maraklı. Yaşı. Sonra bir daha çok sayı kalkmış. Ve ikinci diyaloglu kanun dövrede ve sesleştirde ayrı. Onu çok basit bir yapmış. Platon için çok özel terbi, dövletin ve kanunun terbini çok yakın görmüş. Eli yaşlı görmüştük ki biz onu her dediğimiz yaşlı terbi görmüştük. Kanun ne? Bu demek bizim karşılıkta ve dövlet ne? Diğer kanun. Eser. Bizde hedefimiz ki daha çok dövler meselesine dikkat edelim. Bizi diyelim en başladık. Ve nihayet tebeleler şart. Nuh, her uşak büyük Platon demiş. Kasta, Hindistan, bizi sonra filozoflar zahat ediyorlar. Enamlılar yazar, sonra müdafiyeçiler yahut Rashi. Mesela Platon'dan danışacağım. Realite ise bugün dünya evi kalan kimlerdir? Ortak tebeke kimlerdir? Ve aşağıda kalanlar ve niye biri evi tadır? O birisi ise aşağıda kalan. Bu mesele bugün esas problemlerden biri. Ona göre ki aydın görülür ki ne evi ne aşağıda aşağıda. Orada tebeke de bir dünya. Bu demek ki tebeke problemi değil. Talebe tebeke problemi değil. Muhasiliye cevap aktarma bu soruları cevap vermek lazım. Bu demek ki bugün Platon ele muhasil. Belki de her şeyden muhasil değil onun sağlığı. Bu bir çok örnekli iştirakçılar edemek biz seminer konferansımızı devam ettirdik. Profesör Zülmür Kurzade Serdi Nervaneler bize təqdim edir ve o kalp edilmiştir. Ona göre de növbədə indi Əli Məllim Abbasovdur, Profesör Əli Abbasov Amerika Təsirəyimizdir. Buyurun Əli Məllim. 97-ci ildə birinci
etməliyini xayiş edək ki, onu çatırsın. Deməli, bu vaxtı Azərbaycanda olan Yunanlısın şəkili bu qədər o kitaba görə varlıq olub ki, bizə müəllim üstdən mükafat, yəni bu işi davam edəmək ki, biri deməli, bir şəkili qrupa gəlib film çəkdir. Nə birinci yarısıyla çaldı, nə də o filmi görmək. O yoxan budur. Sizə xayiş edirəm, tanıyırsınız, bir dənə olaraq xayiş edirəm. Yəni, bu film olsa, yaxşı olur. Böyük bir film idi və bunlar valer oldular ki, Azərbaycanda bilmirəm nəyə görə. Çox yuman ki, bizi başqa bir formada qabul edirdi. Və deməli, bu Gracias.
ve sistematik felsefe şiirini öğrenmiş. Buna bakmayarak demek istiyorum ki bu felsefe Azerbaycan'da farklı öğrencilerin farklı ve bugünkü konferans bunu sohbet edildi, bize çok vacildi. Ben de bu cümlelerin Platon'un bir diğeri var. Platon'dan çok danışırlar ve esas ideyalar onunla bağlı ki Platon yeni bir sistem getirir. Bu sistem üç layılı, üç seviyeli dünya. Birinci dünya, aşya dünyasıdır. Material dünyasıdır. İkinci hicre dünyasıdır. Ve onların arasında maramlı bakımdadır. Maramlı oldu ki, demeli üçüncü ortada olan dille riyaziyetle bağlı. Bu hicre yarar vermeli. Demeli 19 yaşında Platon, Tibiris Yonadası, Kodur, Atın Çar'ın demeli, Tilsöy'den gelir. Anası da demeli salonla bağlıdır. O, yani iki meşhur çereyen, biri demeli aristokratlarla bağlıdır, o bizim demokrasiyle, namusluğuyla bağlıdır. Orada demeli bunlar birleşip, neticede Platon gibi bir filozof. Ama tabii atasını 3 yıldan çok, 3 yaşlı olanda yani atası vermedi ki bir anasının demek olarak hiçbir informasyon yoktu. Onu değiller ancak 19 yaşında çocuklarım vardı. Bu birinci de mesela Sakrat'la görüntü. Ve Sakrat demek olarak bir zaman birinci mevcut. Ama Sakrat'ın mecburi ölümünden sonra Platon 12 yıl demeli Afina'dan çıktı ve demeli cürbedir ölümler var. Maralı oldu ki birinci demeli bu Mişir geldi Mişir'e geldi. Orada Pifagor gibi demeli rütbe alıp Mişir rütbe alıp eğer demeli Pifagor 5. rütbe çatmışsa Platon 3. rütbe. Ama o üçüncü lütfen gösterdi ki bu çok büyük bir seviyede olan lütfen. Ve bundan sonra gayede canlı bir İtalya'da orada Pifagor'un bir eserini aldı. Ve böyle bir ideye var ki bu yani eserin masasında bütün öz günün terimini kurur. Ve ona göre gelecek. Gaydı, akademiyanın açık, akademiyanın kampüsü yeriydi. Ama ondan sonra bu, o kadar inşaatı geçti, bizim idareli akademiyanı adlanımlar ve bizim felsefe enstitüsünün belki bir sesi. Ama biz her defa görmeliyiz ki, artık o meziyetler diye sorabiliriz. Ümumi ideyalar nedir? Birinci demeli merkezi ideye hemen ideye alalım terkini. Bunlara eidoslar deyip Yunan dilinde eidoslar. Eidoslar ne? Yani Platon'a göre bu real olan bir dünyadı ama görünmeyen. Bak bu yukarıda olan İdealar, Eidos'un dünyasıdır ve kim demeli bizim dünyadan o dünyaya çatmak istiyorsa demeli mecbur riyaziyetin yoluyla olan kapıdır. Bu birinci. İkinci ideası demeli diyalektikten bahsediyor. Belki bilirsin ki diyalektikten iki damadır. Bir kanadı yani deyir ki diyalektika ancak tefekkürle bağlıdır. Tefekkürde olan ciddiyetler
Vahvena en yaşın 7 yaşına göre, Öz kitabımız onu yazdı. Seviyatı geldi. Orada yazmış mıydı? Yani bu neydi fikre? Bu ümmet ve dünyaya da. Yani idealet çıkan bir kere bu taraftan bakmak ki dünyada olan pratikçiler de idealeti daha onlara uygulmuş. Problem ortada ki Marx özel bu vakti deyip ki yani neymiş konkret örnek burada böyle deyip ki bunu bu fikri yani götür. Onu aradan götür. Ona göre ki bilinmiyor bu kadar düzgün. Ama Platon'un bu gayetinde biz böyle ki bu idealen Platon'un yani Sörgüman Bingers Platon'u bizden yakışı okuyordu o da göre Platon'da da değil. Yani bütün dünyada bu diyalektik anılar işliyor. Ve bu çok vacip bir şeysin. Üçüncü, idrak. İdrak, Platon'a göre hansı bir elinde hansını ruh evvelde yani insan bedeninde olmayan bilirdi ama sonra oldu. Ve idrak ile bu Sakrat'ın cevabı olarak gösterir. Ki idrak ile ki insanın tefekküründe olan fikirlerdir ve bilgiler. Ve gel gel demeli ne kadar ruh inşaat edilirse o kadar da demeli olur. Dünyanın bilir. Ve en yüksek bilgilerde demeli. Yani ki bu dünyaya güce edeceğine doğru başka ideyalarda danışmak olur ama vaktimiz var mı ona göre esas şey. Biz galiba bir biraz sual koymuştuk. Eğer bugünkü elimi götürse Platon'un bilinçleri, ideyası, klasik, post-klasik ya geri-klasik istikametten var. Biz de öğretim maralı bir şeydir ki bunun terimi üç çereğine ve Platon'un vaktinde görmeyeceğiz. Platon her klasik bilinçten yaptı. Ergeri klasik bilinçten yaptı. Ve Oğuz tarafın demek olar ki Platon birden güne postmodernist demiş bu şekilde. Bu tamamen de var. Bakın, diyaloglar, bakın. Orta Platon yoktu. Yani ki meali tüm bunların yanı, özü orada iştirak eden bir renk kırarlandı. Çünkü bakmışsınız o, fikir verdiniz yoksa görmemişsiniz. Platon yok orada. Burada tam başka insanlar çıkıyor. Ve eserlere bakmada biz birden bire görürüz ki bir yerde Eidos yani bir idea kabul edilir bir ciddi bir şey gibi o kısı tarafta o kısı eserlerde o kısı diyaloglarda ölür. Gösterir ki Eidos akmaz bir idea. Ve burada maravlı bir şey çıkıyor söyleyelim ki bu neye göre? O ona göre ki Platon aslında imumi birbirine zıt olmayan aynı bir kalim boyu. Yani Platon cür ve cür bir tane istikametlerde özünü gösterir ve herden birden ne işe değil sonra onu başka eserlerde inkar ediyor ve bu formada yine olarak bütün eserlerde buna onu biz bu o ideyanı getirir araya ve biz demiştik ki Platon yani bununla meşgul olduk ki Platon mistik. Yani Platon mistik felsefenin ne olarak ki en büyük bir muayenesi. Neydi? O göre ki bu terimlerle yaşayıp bir aralıkta ben görüyorum ki mistika onun eserinde
bütün o cevabı öğrendim. Öğrenci ortamı o mistika, her de başka şeyi. Ben mistika bizim vaktimize kadar şekil yavun için mektup yani. Platon'un mektubu var. Onlardan bilmiyorum hansı mektublar olmaz. Hansı yansıdır. Ama yedinci mektuba yazılır ki yere bir şeyler var ki onlardan insan dilinde danışma verilmiyor. Bunu ancak ve ancak yani mistik diliyle yani orada aşk yapıyor. Ve bu mistik diliyle biz artık başa düşürüz ki neye göre onun eserlerinde birbirine zinde olan şeyler. Ondan başka, Neoplatonik var. Ondan sonra olan var. Konkret yazılar ki onun gizli terimi var idi ve o gizli terimi o ancak o yüzüne yakın olan insanlarla görüştü. Bu çok vacil bir şeydi. Ve milletten danışır var. Bir de fizik. Yani ki fizik olarak onun şeyleri var. Ve yazıcılardan başka fizikler her defa müfadet edildiler ki bu çok yuvan ki vakum anlayışı o ya başka bir formada istifade edildi. Ve onun abilikçi ideal bir ideal bir kural dünyası hemen o vakumu nedir? Ve bugünkü kosmoloji nezarıyla da bilmem olan ki Türk Platon'un hakkında. Diyecekti diğer yetiştirme bir nömerle Platon'un sayıldı. Ve deyirler ki o iki tane büyük işe değil. O fizyaları, abiyakları birinci defa olarak idrake getirir. Ve ikinci o birinci defa danışır ki fizikanı riyacetleştirmeyi var. Bu iki ideyası çok tabii ki artık burada Ahmet Mehmet'in o tenkit edilenlerden de tartışıyor. Ama böyle çıkıp bir Platon dünyada bir numara yapıyor. Ve onun eserlerini okumam çok lazımdı. Ona göre ki onunla tanış olmama o demedik ki yani bütün eserler nöbede Amiyan'ın gazeteyi tutumlu profesörü Adile Sarıkan. Hürmetli hemşehrilerim, hanımlar ve canavarlar. Bugünkü iclasımızın birinci hissesinde İsemel bir megamı vurguladı. O dedi ki, Aristotel olmadan Platon'u başa düşmek mümkün değil. Yani Aristotel hemşe Platon'la mübahisədə anlaşılacak. Birinin bir hissi, onlar sanki bir bütün bir varlıktır ki o ziddiyyətli məqamları özlərində birləşdirilir. Mənim mövzum da Aristotel və Platon'la bağlıdır və belə adlanır. Platon və Aristotel Zadegan ve reyyet dünya görüşlerinin eksliği. Bu adamlardan birisi Zadegan dünya görüşünün taşıyıcısıdır. İkincisi ise memur dünya görüşünün, reyyet dünya görüşünün taşıyıcısıdır. Bu neden ilerlenir? Bu her şeyden önce ele o ideyalara münasebetle ilerlenir. Çünkü Platon bir aristokrat olarak o hesap edilir. Dünya onun içərisində duyduğu həqiqətə uyğun şəkildə qurulmalıdır. Biz bilirik ki, dünyaya iki cür münasibət olabilir. Bir halda insan hesab edir ki, o dünyanın bir hissəsidir, dünyaya uyğunlaşmalıdır. Zəmanənin bir hissəsidir, zəmanaya uyğunlaşmalıdır. Zamanı ondan nə tələb edirsə onu etmək. Zamanı ondan daha mühümdür. Eyni zamanda məkan ondan, dünya ondan daha mühümdür. Məkan olduğu yer neyi tələb edirsə, dünya ondan neyi tələb edirsə, dünyaya uyğun şəkildə qurulmalıdır. Bu Zadegan dünya görüşü deyil, bu daha çox rəyyət dünya görüşüdür. Zadegan isə hesab edir ki,
onun beynində tüğyan edən fikirlər, hisslər dünyanın özündən daha mühimdir. Dünya onun fikirlərini olduğu şəkildə olmalıdır. Onun içərisində hiss etdiyi ideyalar daha mühimdir. İdeya sözünü bilirik ki, ideyanın fikirdən neyle fərqləndirir? İdeya deyilmiş, onun nəzərdə tutur ki, bu elə bir geri şəkildir ki, hələ ki yararlıdır, lakin yararlıdır. İdeya onun üçün ki, biz dünyanı dəyişdirək, gerçəkliyi dəyişdirək. Hər bir ideya gerçəkləşərkən, dünya artıq əvvəlki simasını dəyişir, başqa cür olur. İdeya sahibi sanki öz dünyasını qurur, yeni bir dünyadır. Bu nöqtəyi nəzərdən, Platon ideyaları mütləqləşdirməklə, o dünyanın özündən daha mühüm ideyaları qəbul etməklə, o zadəgən hisslərini ortaya qoydu. Ancaq isə onun tam əksini olaraq, Aristotel zadəgən dünya görüşünün yox, rəyyət dünya görüşünün mücəssibəsi, ideyalar onun üçün mühüm deyil. Onun üçün mühüm olan daha çox reallıdır, o reallığa uyğunlaşmaq istəyirdi. Bu həm də onun mənşəyindən ilə gəlirdi. Məndən qabaq çıxış edən Əlim Əlim dedi, Platon hansı nəsillərdən ötürüyüb, bu Kodrun nəsillərdən ötürüyüb, o demək, Salonun nəsillərdən ötürüyüb, o aristokratik qrup onun içərisindədir. Amma ki, Aristotel isə saray həkiminin nəsillərdən ötürmüşdür. O elə bir yerdə tədbiq almışdır, içərisində elə bir ruhu daşıyırdı ki, o özündən, öz fikrindən daha mühüm olan fikirlər. Çünki biz bilirik, həmşə böyük hökmdarların yanında xidmətdə olan insanlarda belə bir düşüncə var ki, görürsən mənim dediyim bu fikir, bu hökmdarın xoşuna nəcə gələcək? Gələcək mi, gəlməyəcək mi? Ona görə onun öz içərisində daşınan fikirlər və ideyalar mühüm deyil. Onun daha mühüm olan o kimə nəzərdə tutulubsə, onun başının üstündə duran kimsə, hökmdarı kimsə, onun üstündə daha mühümdür. O çalışıq hökmdarın xoşuna gəlir. Sözlərimiz. Bu nöqtəyi nəzərdən Aristotel məhz rəyyət dünya görüşünün daşıyıcısıdır. Amma burada bir son sözü mühüm məqama diqqət etmək istərdim. Deməli ki, Aristotel baxmayaraq ki, o təməl dünya görüşünün daşıyıcısıdır, ona qələbə çox qələbə talə nəsib olmuşdur. O məcbur idi ki, hökmdara dərs keçsin, hökmdar olduğuna dərs keçsin, gələcək hökmdarına dərs keçsin. Onu başa salsın ki, hökmdar necə olmalıdır, dünya necə qurulur. Amma çox maraqlı haldır ki, İskəndər onun dediklərini o qədər də yaxından hiss edə bilmirdi, ona vurula bilmirdi. Çünki ona görə ki, onun dedikləri rəyyət düşüncəsidir. Amma ki, İskəndərin içərisində daşınan ruh istəmirdi, bir zadəgən ruhdur. Ona görə də Aristotel öz fikirlərinin daha düzgün olduğunu İskəndərə başa salmaq üçün Platon tənqid edir. Deyir ki, məsəl üçün, bax, düzgün olmayan fikirlər Platondadır. Platonun fikirlərini təqsib edir. Məsəl üçün, Platonda mütləq mərdik ideyası var, cəsarət ideyası var. Ancaq ki, Aristotel deyir ki, onlar mütləq mənada mərdik yaxşı, mütləq mənada cəsarət yaxşı deyil. Çünki cəsarətin çoxluğu bir dəlilikdir. Mütləq mənada heç bir dəyər düzgün deyil, həmçə orta həddi tutmaq lazımdır. Ancaq İskəndər onunla razılaşmadı. İskəndər deyil, bu adam ya mərdik, ya namərddir. Bu aralıqda bir şey ola bilməz. O nöqtəyi nəzərdən, o əslində qalanda, o İskəndərin yanında Aristotel sanki bir Platonun şərhçisi, Platonun tənqidçisi və şərhçisi, onun ürəyinə yapmaya bir tərzidir. Eyni zamanda əsərlərə biz nəzər salanda gönlünə görürük. Platon qədim bundan filosofların içərisində bəlkə yeganəsidir ki, bütün əsərlər gəlib nəzə çalır. Hətta bir sürü əsərlər var ki, Platonun adına yazılır, amma onun deyil. Ancaq bu əsərlər üçün səciyyəli olan cəhətlərdir. Bunların hamısında azad bir fikir var, azad olur. Aristotel məsəl üçün deyir ki, insanların köləlik və azadlıq, azad olma bu cəmiyyətin halı deyil, insanlara xas olan halıdır. İnsanların bəzisi azad olmaq üçün doğulur, təbiyyətə etibarilə azadır, bəzisi kölə olmaq üçün doğulur, təbiyyətə etibarilə kölə. Əgər bu, biz səciyyəmi Aristotelin özünə tətbiq etmək olacaq. O, elə azad olmaq üçün olan insanlardan deyil. Bu, elə onun əsərlərində də görülür. Əsərsiz fikir versəniz, Aristotelin əsərlərini, Aristotelin həmçə əsərlərini başlarında deyil,
vakit belə de, bütün vakit belə de. O bütün ben fikirlerin hamısını sadalayayım, keşmişte deyilen fikirleri sadalayayım. Ve en ağırlı olanı yönümleştirirken öz fikrini deyim. Hatta bazı hallarda olur ki, bir fikri eğer kimse ondan kabak ismini verirse, onda da özü teze bir fikir söyleyir ve sanki okuyucular özür istiyor. Mesela şu mendik elmemiz bilir ki Aristotel yaratıcısıdır. Ama mendik elmenin de başlangıcında mendik, la başlangıcında o kadar dedi ki, bu barada evvelce hiçbir şey olmadığı için ben mecbur oldum ki özüm bu fikirleri ileri sürüyorum. Ben de özüm yeni bir fikir söyleyende sanki ona sanki bir özür istemeye mecbur olur. Bu nezariye en zamanda siyasi çabalarında mahkumdur. Çünkü Platon beni hesap etti ki dünyadaki bu şeyler o halde hakikatler ki onlar da ideyalarla uygundur. Bir adam sözün hakkı manasında hükümdarlıksa, sözün hakkı manasında hükümdarlıksa onun belki adı, onun tuttuğu statüsü uygundur. Kim öz statüsüne uygundursa, kim öz ideyasına uygundursa o hakiki hükümdarlık. Kim aynı zamanda kim kim bir çok adamlar mesaj çekebilir ama onların mesajı sözün hangi manasında sanatkar var. Mesajı ise o da mesaj çizmadan edememesin. Yani ki insanlar ve dünyadaki diğer şeyler hakiki olup olmaması ondan asıl ki o ideyelerine ne derecede uygun. İdeyalar göstermek, Platon'un noktayı nazarından, bunlar mülklerdir. Bunlar mülklerdir, bunlar bir idealdir. Realdir, o ideala yakın olan, o hakiki olur ve göz alır. İdealdan uzak olan da ise öz hakikini yitirmiş olur. Kratik diyaloğu var, bunun adını çekmediler. Ben orada düz bu adlar altında değil ki, her bir şey doğulanda, insanlar da, hayvanlar da, taşlar da hatta yaralandı, onların özünün hakiki adı oldu. Ama insanlar çok zaman onların hakiki adını unuturlar, özlerine uydurma adlar dediler şeylere. Buna da dünya özün zamanı itirir. Böyle bir fikir biz bilir ki kampus içinde de var. Kampus ile diyelim ki insanların tabii teyinatı var. Bir sıra insan var ki bu iş için doğulur, köle olmak için doğulur, oğul olmak için doğulur, hükümdar olmak için doğulur, ben istiyorum. Ancak ben, çünkü iki ad var her şey. Bir cemiyetin verdiği adı. Bir de var onun özünün tabii teyinatı adı. Mesela şimdi bir adamı, ilkin ben görme mübahise edecek, mesela şimdi bir adamı baş nazik teyin edilir. Baş nazik teyin edilmek, demek ki ona baş nazik adı verilir. Yeni bir ad verir. Ama bazen bir sıra adamlar var ki, o sanki nazik olmak için yaratı olur, baş nazik olmak için. Ona göre de iki ad var. Bazı adamlar var ki öz statüsüne uygun değil, yani öz adına uygun değil. Adların tesisi ile yazar kampüs içinde, bu Platon'a çok yakın. Diyor ki adların tesisi, adları düzgün koymak lazım. Yani ki o adam cemiyet ki onun bir adama bir ad verir, o, ancak onun tabii teyinatına uygun ad değil, o onu, bu orada o değiştirilmelidir. Yani ki onun bir tabii teyinatına uygun ad. Bir mesela ne diyeyim, bu İslam elinde vurguladığı Aristotel'in Poetika eserini. Aristotel'in Poetika eserini ve İslam elinde düzgün dedi ki Platon süsü olarak bu Poetika'nın kanunlarını, edebiyat şurasının kanunlarını bir eser yazıyor. Ama ki maraklı bir fark ondan ibarettir ki Aristotel gayben şair değildi, onun tabi aşırı taşmadı. O poezyanın içinde değildi, poezyanın kenarında, kenardan bakıldı ona. Ama ki Platon poezyanın içerisindeydi, ona göre poetiklik onun ruhundan doğuldu. Mesela bir adamın şiir yazması için, bir senette kurtarlaşması için, onu Aristotel'in poezyasını okumak belki o kadar vacip değil. Ama ki Platon'un eserlerini okumak son derece vacip. O onu ruhlandırabilir. Bir de gravitasyonla bağlı sizin söylediğiniz, anlatmamışsın söylediğiniz bir fikire istediğim bir nasibet bildireyim. Siz deyirsiniz ki Newton'un yumumluğuna cazibe kanununda bu nece başlıyor, kütlelerle biz mütenasip aralık bir mesafenin kvadratın ters mütenasip bu kanunu bilir ama ne için gravitasyon var, ne için onu çekin?
Bu yoktur. Bunu bilen yoktur. Bunu böyle bir izahı verilebilirler. Çünkü biz dünyayı götüren hele yer küresi tutaklı cisimlere cennetidir. Bu o demektir ki onun yer küresini teşkil eden elementleri bir sıra onlarda çatışmayan bir şeyler var ki o kenarda gözüken cennet. Mesela biz insanları götürende insanların özü var bir de onların telefon obyektleri var. Biz bir dedik ki o şeyler bizim dikkatimizi cennetir ki biz onları özümüzü cennetir, özümüzü yakınlaştırdık ki onlar bizim ihtiyaçlarımızı ödeme vasıtasıdır. Böyle bir ihtiyaç esne kalıbı tabiatta da var. Fizikte bunların var yoktur. Açık ben herhalde bir misal çekeyim. Biz bilir ki elektronun harici elektron tabakasında o hep şey yapsın ki 8 elektronun harici tabakasında olsun. Son tabakasında. Ama ki 8 elektron yalnız telsizsiz katlarda olur. Diğerlerin ilgiliğinde 8 elektron yoktur. Olmaması kuşbatından da hemen elementlerden aktiflik müşahede olunur. Onlar kenar şeylerin üzerinde cennetmek istediler. Çünkü orada çatışmayan bir şey var. Harcı, mesela açık telsizsiz gazlar, hiç kenarda ne var, ne yok, hiç onların hiç olarak onlar için maraklı da değil. Ama ki o bilgisayar ki bir elektronlar çatışmak, kenarda hepsi aktiflikler. Aynı zamanda kenarda bir elektron derdi verdim ki sonuncu elektron seviyesini doldurdukta bile yine onlar müsbet ilona çevirirler. Ve yeni onların neyse ihtiyacı olur. Yani ki onlar yeni özlerini narahat hissedirler. Mecbur insan telabat taşkende özünü narahat hissedir. Aynı zamanda tabiatın özünde de bir narahat olur. O noktaya nezaten gravitasyon ona göre olur ki bu cisimler, kenar cisimlerde özlerine lazım olan şeyleri görürler. Onların özlerini cel etmek istedir. Dikkatinize göre bir şey. Nəslində ondan da var idi. Və Aristotel də həmişə bir tərəfdən Platonun davamçısıdır, bir tərəfdən də onun tənqidçisidir. Amma Platonla Aristotelin zidd tərəflər götürmək o da döyür. Çünki Platon da Platonun şərhçilərindən birində çox şeylər təsdiq edilən çox şeylər də var. Ona görə məsələ bu onun tutaq ki, bizim ortaq, məşhur ortaq istədəsi ki, hər şey düzgünü ortaq var. Sonra, tutaq ki, bu, məsələn, o Misirdə bir yerliyi, niyə Misirdə yerliyi inşaat etmişdir? Sual edir. Deyir, çünki kahinlərin boş vaxtı var idi. Kahinlər arabi idi, deyirlər, yeni deyirlər, qullar da işləsin öz işidir. Yəni, qul əməyini də elmi inkişafı üçün bu əməyinin vacibliyini vurulur və bu baxımdan nə dərəcədə ona rəyiyyət düşüncəsi o fərqli düşüncədir. Zadəkən düşüncəsi olmaya bilər, amma rəyiyyət düşüncəsi biraz rəyiyyət düşüncəsi də başqa bir şey deyilir. Rəyiyyət düşüncəsi, rəyiyyət düşüncəsi, biraz o rəyiyyət düşüncəsi. Aristotelin o düşüncələri hakkında bir adı terminoloji baxımından bir de bu cazibe nəzəriyyəsinə qədər dediyimiz söz ki var. O belə deyir ki, məsələn, fəlsəfi Rosso baxışını fiziki yox. Məlum bir şey Empedokles də var idi da belə deyir ki, o deyir ki, həm təkcə elementləri saymırdı, belə deyir ki, elementlər arasında sevgi və çəkişmə var. Yani bunlar çəkmələr, bəyəni onların müsəlisi. Yani bu bizim bəzən filosoflar, mənələrdən var, bunun cazibələrini nizami eşit cazibələrini, o cazibələrini tarix qoyulur. Yunanlardan təqdir, Şumerimizə də taqda olur məsələrdə. Amma o fiziki maraqlı, amma fiziki zaxt görülür. Təşəkkür edir. Məlumiyyətə görə təşəkkür edir. Təşəkkür edir. Cazib bir sualınıza cavab edir. Demek ki Aristotel'in rəyyət düşüncəsi kimi verilməsində bir məqamı istəyirəm ki, dikkatinizə çatdırım. Mənim bir konsepsiyam var, müvəzzətlə imkanlarımın bir çoxsu mənə
hakkında yer eşidir. Mənim ki, zadegan mədəniyyəti, icma mədəniyyəti, yəni kəndi mədəniyyəti nöqtə nəzərindən şəhər mədəniyyəti, mən konsepsiyonu apaqamdan nəyət. Və cəngavar mədəniyyəti. Və bunların hər birisinin ayrıca xüsusiyyətləri var. Aristotel daha çox o şəhər mədəniyyətinin ifadəçisidir. Aristotel daha çox determinizm tərəfdarıdır. Determinizm bilirik nədir? Determinizm odur ki, təhsil ve aksiyatı arasında bir mənalı yazdırır. Biz kimi öpeyim? Sosyal noktayı nəzərdən, sosyal noktayı nəzərdən isə xidmət və mükafat arasında bir mənalı münasibatdır. Eyni zamanda cinayət və cəza arasında bir mənalı, iki hadisə arasında bir mənalı münasibatdır. Bu nöqtəyi nəzər Aristotel üçün səciyyə nöqtəyidir. Aristotelin nöqtəyi nəzəri şəhər mədəniyyəti nöqtəyidir. O yaxşıdır şəhər, yaxud alim yanaşmasıdır. Platonun bir şair fantastik mifik yanaşması vardır. Onun şəhər yanaşması, alim yanaşması da oradandır. Düz deyirsiniz ki, misal üçün Aristotelin əsərləri bugünkü filosofların əsərləri kimi oxunur. Yəni, elmi, üslub, gələk, can sıxıcıdır. Platon isə aşırı bir yalan, əlmək bir yalan. Bunlar tam teşekkür ederim. Çok sağ olun. Çok sağ olun. Son sözü, demek ki, Anayana Lesefe Yenişim'in profesörü Hüzuni Kurban Ağabey'le. Teşekkür ediyorum. Ömer'den öz tedbiyatlarımın istikametine uygun olarak Platon'a yanaşmakla bağlıdır. Lütfen bunu orijinal Allah Canan Hakimi kıymetlendirmeyin. Bu iradısı benim belli olarak Pahlavan Beşikliği, Platon ve Muhasirlik Tefekkür Hadisesi kimi. Platon ve Muhasirlik hakkında burada mevzelerin büyük ekseriyeti bu mesele tarafındaydı. Ben sadece yanaşmadaki bir iki rakam demek istiyorum ki Platon ve Tefekkür Hadisesi kimi nedir, ne ifade edeyim ve Muhasirlik yani ki muhasirlik anlayışı, felsefe anlayışıdır, hem de felsefe değil. Ona göre de muhasirlik dedikli tefekkür hadisesi için muhasirlik nedir? Platon tefekkür hadisesi kimi bu yanaşmada esas dikkat Platon'un şuuru hakkındaki tesevvürlerini muhasir değilini demeli yanaşmalar, muhasir değilini tesevvürler prizmasında nece kıymetlendirilir? Muhasirliğin tefekkür hadisesi kimi ise bakılması yalnız məhdud bir şey ifade edilir. Felsefi elmi idrak situasiyası kimi. Felsefi elmi idrak situasiyası burada sinergizmdən predimet pragmatik felsefenin keşfə sahəsində baxılır və onun bu mənada sırf felsefi yanaşmadan və həm də ümum elmi yanaşmadan fərqli. Öncə o Platon'a bakmak, Platon bilirsiniz hanımın burada defalarla tekrar edildiği ideyalar alemi deyilen bir anlayışı var. Bütün reallık, hakikat, mükemmellik, kamillik ideyalar alemindedir. İdeyalar aleminden farklı olarak bizim maddi yaşadığımız gerçeklikte o ideyalar bu veya diğer eşyalarda, bu veya diğer derecede reallaşabilir, əks olunabilir, seviyeye kalkabilir ve buna uğur olarak da indiki dünyanın hiyerarkiyasını kurmalı var. Deməli, buna indi biz bayağı dediğimiz yanaşma prizmasında baksak, bu belə alınır ki, şuur, Platon için ideyalar, bu dünyada değil, gerçeklikte değil, onun özünün məxsus sırf reallıq məkanı vardır və dərk etmə də buna görə, dərk etmə də buna görə Platon deyir ki, ideyaların, o ideyalar aləmində, ruhun ideyalar aləmində seyrinin nəticəsidir. Orada onun nə seyriliyirsə də, bu dünyada, insanda o seyirləri xatırlayır. Deməli, dərk etmə bu mənada xatırlanmalıdır. Və şuur da bu mənada, hər bir konkret fərdi şuur da, ideyalar aralarında olan o mükemmel ruhani ideyanın, ruhun belə deyək də iz bırakması ilə müqayisə olunca. Ondan da belə çıxır ki, Platon ümumiyyətlə qərb mədəniyyətinin
insanın şuur hakkındaki tesellü maraklı bir şeye dayanır. Neye dayanır? Ona dayanır ki şuuru o farklendirme prensibiyle o kamil olan ve diğer kamil olanı, ruhani ile maddi olanı ve bu manada hakikatle yalan, bilinçle reyi, bilinçle fikri, varlığı da nihayet bizim araplarımızın bakımından varlıkla teşekkülü birbirinden farklendirir. Ve bu farklendirmeni ümumiyyətlə şuur anlayışını kökləndirir. Platon'un bu cür yanaşmasından bayağı bu hem diyalog aspektinde danışıldı, hem müxtəlif qərb mədəniyyətinə təsiri, onu deyək ki, ondan sonra gələn qərb eğildi idraki Platon'un bu cür farklendirmesi üzerinde kuruldu. Hatta təqəşnası da Platon'un bu cür farklendirmesi üzerinde kuruldu ve burada esas element onlar ibaret edir ki, alimler tarifatçılar hakikati nisbi ve mütlak hakikaten bölümler ve deyirdiler ki, her bir elmi idrak, her bir bilimidir. Tecrübede formalaşan konkret obrazını onun ümumiləşdirilmiş olmalıdır. Platon'a bir reverans vardır, sətir altı, tətləşdirilmiş bir reverans vardır. Yani burada da elm adamlarla farklendirmeye başladılar ki, tecrübede gördüğüm eşya ve elm için maraqlı olan obraz. Biz onu anlayış edeceğiz aslında. Yani anlayışla reallık arasında adi terminoloji dinlendiğinde ise bu fark klasik elmi idrakta, ümumiyyətlə qərb elm mədəniyyətində əsrlərlə deməli davam edir. Və bu indi də davam edir, onu demək lazımdır ki, indi də davam edir. Lakin bununla yanaşı qərb mədəniyyətində, təfəkküründə Platonun bu fərqləndirməsinin çərçivəsindən kənara çıxmağa iki dəfə cəhddir. Onları biri Avropadan postun işin mərhələsidir. O biri isə Amerikada postdan mərhələsidir. Postun işin mərhələsinin nümayəndələri kimi Heidegger'i, Sartre'ı, məsələn, Gadamer'i, Derrida'nı göstərmələr. Postdarvin mərhələsidir isə Amerikan mədəbində isə James Hill, Thomas Kuhn'u və s. göstərmələr deyirlər. Amma məsələn, nümayəndələr deyirlər. Heidegger'in sadece bir kısaca vaktimizi aldık. Kısaca bir şeyden hani 7 dakika bunlar. Kısaca bir şeyden diyeyim size ki Gadamer Heidegger hakkında bir megara yaptı. Platon ve Yunan felsefesi hakkında Heidegger fikirlerine aitti. O diyor ki Heidegger'in Yunan medeniyetine, Yunan felsefesine o cümleden Platon'a mence münasebeti yok. Sadece onun yanaşması tertibi. Heidegger'in yanaşması nece tertibi? Heidegger deyildi ki, əgər varlıq anlayışı, mənşəli, latın olmasaydı, Alman mənşəli olsaydı, müasir klasik tamamilə başqa cürlə. Deməli, şuurun kökündə fərqləndirməyə hansı meyarı verirsənsə, fəlsəfə ondan yararır. Dolayısıyla Heidegger bunu deyir və başqa bir şey deyil. Amma bütün bunların ən maraqlı təcəssümü, belə deyək, Richard Rorty'nin fəlsəfəsindən yanaşmasından tanıdır. Richard Rorty bilirsiniz, postmodernist pragmatizmin banilərindən biridir. Adı adlı, postmodernist pragmatizm. Bu orijinal maraqlı bir şeydir ki, həm pragmatizmdir, həm postmodernizmdir. Rorty deyir ki, Tolmenin, Edward Tolmenin, Heroist Edward Tolmenin, şuurun fərqləndirmələrin fərqləndirilməsi olması tərifini əsas götürür. Tolmen yazırdı nədir? Fərqləndirmənin fərqləndirməsi nə deməkdir? Tolmen yazırdı ki, orqanizm ən az differensiasiya səviyyəsində daha çox differensiasiya səviyyəsində keçirsə, bu keçid anın şuur, bu keçid momenti, məqamın şuuru hadisədir. Maraqlı yanaşmadır. Amma bu yanaşmanın da içində daxil bir paradoks var idi ki, ümumiyyətlə şuur haqqındakı təsəvvürlərə aiddir. Şuurun funksiyaları ilə, əyani təsəvvürləri, anlayışlarla şuurun substansiyası arasında bir paradoks yaradır. Təsəvvürlər, anlayışlar haqqında danışa bilirik. Amma şuurun substantiv olaraq, Malçanov bunu olursa da Malçanov belə maraqlı yazdı. Deyir ki, şuur öz özlüyündə nədir yəni ki? Heç bir funksiyasından olmadı, heç bir təsəvvüründən olmadı. Onu necə deskripsiya edə bilərik? Bu məsələyə yanaşanda artıq biyoristlərin də, Tolmenin də yanaşmasındakı fərqləndirmənin fərqləndirməsi prinsipi paradoksla qarşılaşır. Rorty isə buna biraz qabağa gedərək fərq ümumiyyətlə qasa bələdir sualına cavabında müəyyən mənada
çıkış ünitesini göstermez. Deyir ki, her bir fəlsəfə bəşəriyyətin ümumi danışığındakı, danışıqlar ansamblındakı səs. Abartı fərqli yanaşmadır. Bu ayrıca Platonla tamamilə fərqli yanaşmadır. Platon bəri başdan ayrı, hissiylə ruhani olanı, duygusalla ədli olanı, varlıqla təşəkkülü bir-birinə fərqləndirirsə, Rorty bu çərçivədən kənara çıxaraq deyir ki, ümumiyyətlə fəlsəfə danışığın içindəki səs bu kollektiv nitkin bir naxşıdır. Bu, ümumiyyətlə, danışıqlar simfoniyasıdır. İnsan adlanan varlığın danışıqlar simfoniyasının ayrı-ayrı səsləri. Onda fəlsəfə nədir? Hərbi fəlsəfə nədir? Əgər bu səsləri bir arasında harmoniya tapa bilən bir konsepsiya varsa, fəlsəfə olur. Çünki bu, bəşəriyyətin varlığına, mövcudluğuna xidmət edəcək. Deməli, Rorty bəri başdan fərqləndirməyə bir fərqləndirmə buyurur ki, bəşəriyyətin varlığına, mövcudluğuna, təşəkkülünə xidmət edə biləcək və özünə məxsus səz, özünə məxsus naxış, fikir ola biləcək biliklər sistemi fəlsəfə adlanırlar. Bu yanaşma aşıq ola görə sinergetik yanaşma ilə sinergizmə müəyyən olunmalıdır. Harada da bu ruhun? İki subyektiv birlikdə, diyalogda və sinergetikada da dərk etmə intersubyektiv hadisədir. Sinergetikada da diyalog dərk etmənin mühüm şartıdır. Və bütün bunların əsasında da ünsiyyət, yəni kommunikasiya qurur. Kommunikasiya həm informasiya terminologiyaları kimi, həm də insanın təbii tarifatı kimi nəzərdən keçirilir. Amma buradan David Chalmers'in şüur çətin problemi adlanan bir şeyə çıxış da var. David Chalmers deyir ki, şüurun əsas problemi nədən ibarətdir? Şüurun çətin problemi kvaliyyə necə mövcudur? Kvaliyyə yəni fenomenal təcrübə necə mövcudur? Platon bu məsələni ideyalar aləminə atmaqla problemdən qaçır. Klassik fəlsəfə də eyni idi. Qeyri-klassik fəlsəfə, post-qeyri-klassik fəlsəfə bu ziddiyyətin içində batırdır. Bəlkə bu sinergizmdən çıxış edərək Erwin Lasko'nun dediyi kimi böyük makro keçid baş verir. Təfəkkürlə. Bu təfəkkür, pragmatik fəlsəfi təfəkkürə keçirdi. Və bu pragmatik fəlsəfi təfəkkür, praktiki fəlsəfi təfəkkürlə Kant'ın Hegel'in dövründəki sırf təmiz fəlsəfi təfəkkür arasında hansı fərqlər var? Hansı bəşəriyyət üçün daha faydalı var? Bu suallara hələ cavab tapa bilməmişik. Təşəkkür edirəm. Maraqlı çıxışınıza görə mən Əmlet müəllimə yekun üçün söz verməmişdir və vaxt. Elə güman edirəm ki, İqtisad şəhərində, mənə lingvistlərdə sonra fəlsəfə okuduğum üçün gələcək üçün çox yaxşı bir ideya oldu. Çünki Platon eyni zamanda həm də rekonstruktivist fəlsəfənin bir mövzusudur. Və ona görə də bu rekonstruksiya çox genişdir. Bəlkə də Platon müasir fəlsəfədə rekonstruksiya qurmağı var olmalı. Təşəkkür edirəm. Söz professor Yeçin söz demək üçün Mamet Saxanlıya verir. Əli dostlar, çox təşəkkür edirəm. Gözəl fəlsəfi söhbət edirəm, bugünkü fəlsəfiyə görə. Yəni, Aristotel metafizikasının birinci məşhur cümləsi var. Bilmək insanın təbiətindədir, insan bilmək istəyir. Və bilmək istəyənlər ya elm adamlar, ya filosof olurlar. Başqa bir üçüncü bir yolu yoxdur. Və əslində, bunlar da bir-birindən indi qovuşmuş şəkillər müasir dünyada. Mən düşünürəm ki, bugünkü seminarımız yaxşı alındı. Müəyyən mənada bu bir həm də tanışlıq seminarı idi. Fəlsəfə institutuna xəbər verildi. Fəlsəfə institutunda daimi təbii ki, bu gün seminarlar, daha böyük seminarlar üçün sənətimiz ürəkdir. Xəzər Universitetində də geniş media şəhərlə konferansda seminarlar olur. Və bugünkü seminar çox maraqlı oldu. Yəni, Platon haqqında söhbət etdi, müasir fəlsəfə haqqında söhbət etdi. Mən bir elm tarixindən məşğul olan adam kimi, bir az da təbiət elmindən, fizikə riyaziyyatından məşğul olan adam kimi deyə bilərəm ki, bu indi böyük monoqrafiyalar yazılır ki, Yunanlar, Yunanlara məlum olan, Yahudilərə məlum olan faktlar, nəzəriyyələrin çox böyük ismi əvvəllər vardır. Məsələn, Şumer yazıları meydana çıxanda məlum oldu ki, tutaq ki, Bibliyadakı çoxluq bu hekayələrin, rəvayətlərin hamısının əsri orada var edilmiş. Və Yunanlar da bilirsiniz ki, Fales'dən, Pifagor'dan başlamış, onların hamısı birinci
Padişah'ta biyograf arasında yazdıklar ki gitti, Plamme'den Misir'de yaşadı. Plamme'den Misir'de yaşadı. Sonra geçti Mesopotamya, orada yaşadı, geldi, başladı diyecekle meşhur olmaya, başladı Derya Şurası olan meşhur olmaya. Yani doğrudan da Herodot, tabi bu tarihte meşhur eserinde defalarla yazdı ki, biz demeli, həkimliyi, elmi, Misirdən öyrənirik, Misirdən öyrənirik, göylər elmini, Mesopotamiyadan öyrənirik. Bu, var hətta Yunan Allahları, Yunan mifləri, çox qəribə də olsa onların hər birinin kökü uzaqlara gedir. Yəni, elmdə bu tam bir başlanğıc, bu adam başladı, bundan o tərəfə yoxdur, bu, belə bir söhbət yoxdur. O zəncir uzanar yola gelir, zəncir o tərəfini heç vaxt tapmaq mümkün olmuyor. Bu baxımdan dediniz ki, o Yunanlara da çox şeylər, həddindən artıq çox şeyləri onlar əks ediblər, işləyiblər. Amma Yunanların dünya mədəniyyətinə verdiyi iki tövbə var ki, onlar Yunan məsələdir. Onun biri deduktiv matik riyaziyyatdır. Hansı ki, riyaziyyat təbii ki, Babilistan'da Pifagor kelimi var. Pifagor'dan 1500 yıl evvel bu məlumdur, məlum oldu. Amma postulatlar gəlirilmiş. Postulatlar üzərində ispatlar durmaq, bu Yunan məsuludur. Bu riyaziyyat, bu Evklid ya Evdoks ya Arşimet, digərləri, Apollonius, bunlar riyaziyyatı yaradır. Bu cür dünyanın ən önəmli kitabı Evklid, bu cür də kitab, Evklidli kitabı okunur. Çünki bu deyilikdir, riyaziyyatın əsası bu. İkinci də, belə deyək ki, klasik fəlsəfə, fəlsəfi sistemdir ki, hansı ki, Yunanlar yaradır. Yunanlardan öncə olanlar fəlsəfi, həyat, ölüm, düşüncələr, bu şeylər var idi. Amma məhz bu şəkildə fəlsəfə, məsələn, Çində də fəlsəfə var, Hindistanda da fəlsəfə var. Onların heç biri, məsələ, Konfusiyonun müdrik sözləri, müdriklik gibi bir yerə baxdı, əyyət mənada. Amma bu ciddi bir fəlsəfə sistemdir. Bu da Yunanların əsərdir. Hətta baxmayaraq orada yedirdim. Dörd elimin, məsələn, mən Şumer müzlərini öyrənəndim, gördüm ki, dörd elimin onlara baxdı. Əməlli başı danışı var ki, torpa, su, od və küləş. Olar təvəncə qabardan da kürək edilmiş. Amma fəlsəfəni Yunanlar qurdu və biz onların, o Yunanların qurduğu fəlsəfəni də atalarından biri Platondur. Ona görə çox təşəkkür edirəm ki, bugün biz ona bir yaxşı bir kiçik səyahət edirik. Qarşıda mən düşünürəm ki, sizinlə birlikdə burada müxtəlif mövzularına, bir çox müxtəlif mövzularını seminarlar təşkilləməyə hazırıq. Məmuliyyətlə, onun beynəlxalq gələyəmləri, məsələn, səfif maliyyədir ki, gəlir Yunanlarla bir yerdə, bir il burada, bir il orada ələqə yarada verilir. Mən Gürcülərə vəzifən açıq deyim, həsadam. Yəni, Gürcüləri düşünmürəm ki, imkanları bizdən böyükdür. Ya zəngirlik mənada, ölkə mənada, ya digər mənada belə deyək ki, Gürcüstan burada kası bölgədir. Amma, fəlsəfiyyə qeyrimə çox ciddi fikir verir. Biz çalışaq ki, nələrsə eləyək bir yerdə. Yəni, daha yaxşı bir seminarlar təşkil edəmək olar ki, əvvəzədən yaşadığı yerdən, ya bir ciddi bir jurnalla danışılır, necə ki, qərbdə, dünyada, necə ki, gürcüləridir. Əvvəzədən biziz, ciddi məqalələr yorulur, onlar oxunur, da bilir, sonra da bir fundamental bir monograf üçün yaşadığı yerdə buraxılır, ya bir jurnal, qarşı jurnal, xüsus nömrə yedir. Bir əz belə deyək ki, o ciddi səviyyədə, o səviyyədə düşüncələrimiz olsa, bax, bu mövzuda biz belə bir şey eləyə bilərik, biz danışıq apara bilmək, bax, onun hər tərəfdən təşkilatı, digər maddi və ilaxır əlaqələr